Gəh rayonu Ləkib kəndində yaşayan Vaqif Aydinov müxtəlif növ dekorativ meyvə ağacları, güllər yetişdirməklə gözəl bir bağ yaradıb. Lakin onun təsərrüfatının tərkibində öz qeyradiliyi ilə diqqəti cəlb edən xüsusi güşə də var. Özü tarixçi olan Vaqif müəllim 30 ilə yaxındır ki, həm də bağbanlıqla məşğul olur. İçində güllər və yaxud dekorativ bəzək ağacları əkmək üçün xüsusi dibçəkləri hazırlamağı isə 2 il öncə başlayıb. Artıq özü üçün bir hobbiyə çevrilən bu fiqurları hazırlamaq üçün o istifadəyə yararsız avtomobil şinlərindən istifadə edir. Bəzi ə tullantılardan küllərin, dibçəklərin hazırlanmasıdır. Yəni heç bir tullantı yoxdur, hər bir tullantıdan səmərəli istifadə etmək mümkündür. 200-ə yaxın maraqlı bəzək ki, onları yetişdirmiş Vaqif müəllimin kolleksiyasında ən maraqlı olanı isə avtomobil şinindən kəsilmiş ququşunun fiqurudur. Sadə üsullarla hazırlanır və həm təhlükəsizdir, həm də səmərəlidir. Bu fiqurları hazırlamaq üçün o müxtəlif vasitələrlə avtomobil şinlərini kəsir və rəngləyir. Nəticədə isə tullantılardan belə gözəldibçəklər alınır. Ancaq həmin tullantılardan o yalnız dibçək hazırlamır. Onun hazırladığı yeləncəy isə yaz-yay aylarında əsl cənnətə çevrilən bağında dincəlməyə imkan verir. Pərvane Mustafayev və Mübariz Məmmədov, Qax. Əbir, bey. Beşçi